Mən əvvəla istəyirəm kino sahəsində çalışan bütün insanlara birinci növbədə can sağlığı arzulayım. Çünki can sağlığı çox mühüm bir məsələdir, vacib məsələdir. Çünki o olandan sonra həm yaradıcılığa təkan verir, həm fəaliyyətə təkan verir. Yaradıcılıq uğurları arzulayım. Çünki bu vacib məsələdir. Və sevinc arzulayım. Bol-bol yeni görüşlər, müxtəlif festivallarda iştiraklar arzulayam. Və ən əsas Azərbaycan kinosunun gələcəyi çox parlaq olsun. Və o ənənələr, hansılar ki, Azərbaycan kinosunda var idi, onlar davam eləsinlər.